İbn Teymiyyə Allah ondan razı olsun deyir ki, istiğfar Allahdan bağışlanma diləmək. Ən böyük həsənətlərdən, yəni salih yaxşı əməllərdən biridir. Allahdan bağışlanma diləmək, yəni istiğfar ən böyük həsənətlərdən, yəni yaxşı əməllərdən biri hesab olunur. Kimdir öz sözündə, əməlində, halında, ruzisində, qəlbinin çevrilməsində təqsir, müqəssirlik hiss edirsə, naqislik hiss edirsə, o zaman ona vacib olan tövhid və istiğfardır. Yəni, çoxlu istiğfar diləsin. Allaha yönəlsin, tövhidini təzələsin, yeniləsin. Sözündə, əməlində, həyatında, halında, ruzisində naqislik görən insan istiğfarı çoxaltsın, tövhidini artırsın. Hətta oradan da belədir, subhanallah. Bax, Allah-u Teala necə gedir bizə ondan bağışlanmağı tələb etməyə əmr edir. Nə qədər yerdə bax, ayələri var, hədisləri var ki, Allah Teala bizə əmr edir ki, Allahdan bağışlanma diləyin. Elə hədislərin birində, qüdsə hədisdə nə deyir Allah-u Teala? Deyir, ey Adəm övladı, əgər sənin günahların səmaya qədər qalxsa, o qədər çox olsa və sən məndən bağışlanma diləsən, mən səni bağışlayarım, heç məhəl də qoymaram. Ey Adəm övladı, sən gecə gündüz mənə asi olursan, xata edirsən. Məndən bağışlanma dilə ki, mən səni bağışlayayım. Subhanallah. Allah Teala bizə əmr edir, buyurur ki, məndən bağışlanma dilə, mən səni bağışlayayım. Gecənin son 3də birində Allah Teala dünya səmasını indir, mömin üçün, ona şərəf olsun deyə. Onun ehtiyaclarını qarşılamaq üçün Allah Teala nə deyir? Nə deyir Allah Resulü Peyğəmbər sallallahu əleyhi və səlləm? Nə deyir Allah haqqında? Deyir, gecənin son 3də birində Rəbbimiz dünya səmasını edər. Və nə söyləyər? Deyər, məndən bağışlanma diləyən varmı onu bağışlayayım? Mənə dua edən varmı duasına cavab verim? Məndən istəyən varmı ona istədiyini verim? Bax, Allah-u Teala'nı görürsən, yəni məğfirət qapısı genişdir. Qalıb bizə düşən nədir? Bizə qalıb ki, Allahdan çoxlu bağışlanma diləyək. Vallahi eləsək, Allah həqiqətən bağışlayacaq. Necə ki, ayədə Allah-u Teala buyurur, وَمَنْ يَعْمَلْ سُوءًا أَوْ يَظْلِمْ نَفْسَهُ ثُمَّ يَسْتَغْفِرِ اللَّهَ يَجِدِ اللَّهَ غَفُورًا رَحِيمًا. Deyir, kim bir pis əməl işləsə və ya nəfsinə zülm eləsə, sonra Allahdan bağışlanma diləsə, o zaman Allahı Gafur və Rahim tapar. Günahları bağışlayan mərhəmətli görər. Nə zaman? Əgər bağışlanma diləsə, kim öz nəfsinə zülm eləmir ki? Kim günah eləmir? Tövbə eləsə, Allahdan bağışlanma diləsə, vallahi Allahı Gafur və Rahim görər. Tövbələri qəbul eləyən görər. Tək ki, Allahdan bağışlanma diləsin, istiğfar eləsin, tövbə eləsin.